Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Naxçıvanda baş verənlərlə bağlı material hazırlamaq için Muxtar Respublikaya yollanmış jurnalistler Agün Muradxanlı, Heydər Oğuz və Tural Səfərov bugün Naxçıvan Ali Məclisinin sabiq sədri Vasif Talıbovun məhəlləsində insidentlə üzləşiblər. Bu barədə Agün Muradxanlı sosial şəbəkə hesabında video paylaşıb. Belə ki, bir polis əməkdaşı və bir şəxs jurnalistlərin avtomobilinin hərəkət etməsinə mani olub.